videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Birinci Qarabağ müharibəsi dövründə İranın hərbi müşahidəçiləri güya ermənilərlə bizim aramızda əlaqə yaradırdılar və onların hərbi hissələrə daxil olmaq imtiyazları var idi. Güya onlar bizim əsgər və zabitlərimizə təlimlər keçirdilər. Yeni Press az xəbər verir ki, bu fikirləri Trendə müsahibəsində dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədr müavini Səyavuş Heydərov bildirib. O qeyd edib ki, 1-ci Qarabağ müharibəsi dövründə həmin hərbi müşahidəçilər mütəmadi olaraq hərbi hissələrə gedirdilər və onlar hansı hərbi yüksəkliklərə, strateji məntəqələrə gedirdilərsə, qayıtdıqdan bir neçə gün sonra qəflətən həmin yerə ermənilər tərəfindən hücum olurdu. O zaman bu məsələ diqqət mərkəzinə düşdü, araşdırma zamanı şübhələr yarandı və artıq İran hərbi müşahidəçiləri ətrafında işlənilməyə başlanıldı. O zaman bunların Bakıda 8-ci mikrorayonda gizli radio stansiyası aşkarlandı. Həmin hərbi müşahidəçilər mənzil kirayə götürmüşdülər. Radio əlaqə kanalları müəyyən edildi və məlum oldu ki, bu hərbi müşahidəçilər Sepahın kəşfiyyatçıları idilər. Hətta bu müşahidəçilər o zaman daxili qoşunların 120 əməkdaşının İrana göndərilməsini təşkil etdilər. Güya onlar ora təlimə getmişdilər, amma onların hamısını dövlət çevrilişinə hazırlayırdılar. Onları inandırırdılar ki, hər biri yüksək vəzifə sahib olacaqlar. O dövrdə təhlükəsizlik orqanı çox unikal bir tədbir keçirdi. Onda artıq bu müşahidəçilərin sülhsevər yox, düşmənçilik fəaliyyəti ilə məşğul olduqları bilindi. Bu, İran üçün şok idi. Onlar çox xahiş etdilər, yalvardılar ki, bunu ictimailəşdirməyək. Onlar ən azından Erməniyə dəstəyi dayandırıb, Azərbaycana dəstək göstərəcəyik, dedilər. Təbii ki, bu yalan idi, onlar yenə düşmənçilik fəaliyyətini davam etdirdilər, deyə o bildirib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.